Salam, axşamınız xeyir olsun. Bugünlər sizlərlə növbəti efirdə qarşı-qarşıyayıq. Bizə buyurub bütün soru suallarınızı verə bilərsiniz. Sizin suallarınıza cavablayaq. Hər zamanki kimi efirimiz sual-cavab formatında keçirilir. Yəni belə. Sizlər sual verənə qədər biz buradakı sualları cavablayaq ən yaxşısı. Belə, başlayaq. Deyir, hər şeyi düzgün etmişəm, amma deyir, içimdə nəsə sanki bir şey çatmır. İnsan doğru yaşayıb yenə niyə özünü itirmiş kimi hiss eləyir. Doğru yaşamaq, yanlış yaşamaq sənə görə nədir? Onu bir sxem kimi dəftərə çəkib yazmalısan. Sənə görə doğru və yanlış nədirsə, onu əldə etməlisən və digər tərəfdən o boşluğu özündə müşahidə etməkdən ötürü, yəni hər şeyi yerli yerində düzgün etmişəm dediyin vaxtdakı duyğunu müşahidə etməlisən. Və əmin ol ki, ondan sonra sən istədiyin doğru cavab tapacaqsın, amma yəni sənə görə doğru yanlış nədir bilmirəm. Deyir, uşaqlıqda deyir, hisslərimlə maraqlanan olmayıb, anam atam çox deyir, aqressiv adamlar idi, indi mən də sanki özümü tanımıram, duyğularımı tanımadan böyümək deyir, məndə nə kimi fəlakət yarada bilər. Duyğularımı tanımadan böyümək sənin fəlakət onu yarada bilər ki, yəni başına gələn və aldığın duyğuları, hadisələri nəyə görə yaşadığını anlamırsan. Və bir digər tərəfdən də ki, insanların özünün duyğusunu anlamamağı, onun çıxış yolu tapılmağından mane olur. Bu baxımdan da həmin o uşaqlıq travmanızın bugünkü gündə sizə nə kimi mane olduğunu özünüz də müşahidə edə bilərsiniz. Yəni, eləyə bilmirsiniz, bəsitdir, dəftərə götürüb yazmaqdan, ondan da anlaya bilmirsiniz. Axır bir mütəxəssis yardım almalısınız da. Deyir, keçmişdə əvvəllər verdiyim qərarlar bugünkü həyatımı müəyyənləşdirir. İnsan səhv qərarlarla barışmağı deyir, necə öyrənir? Səhv qərarlarla barışmağı insan o vaxt öyrənir ki, verdiyi yanlış qərarın onun təcrübəsi olduğunu anlayır və ona tamamlığı, yazıqlığı, hansısa bir duyğusu varsa onu həll edir. Ondan sonra yəni keçmiş belə sənin ağlına gəlməyəcək, yəni ilişib qalmayacaqsan. Nəzərə almalısan ki, bizim daxili orqanlarımız keçmişə yox, bugünkü günə hesablanıb. Bu baxımdan da yəni narahat olmağınız əslində şüuraltı ilə ruhsal olan bir problemdir. Deyir, hər dəfə xoşbəxt olmağa çalışanda içimdə səbəbsiz bir ağrı qalxır. Niyə görə xoşbəxt ola bilmirəm? Xoşbəxt olmağa çalışanda, yəni sən xoşbəxt olmağa niyə çalışırsan ki? Niyə görə xoşbəxt olmursan? Yəni bir yerdə onu göstərir ki, sənin bir yerdə xoşbəxt olmağa çalışmağın, xoşbəxtliklə mübarizə aparmağın, vuruşmağa qədər gətirib çıxardır. Yəni sən əgər özün, sən nə xoşbəxt edirsən, sənə nə xoş gəlirsə onu anlamalısan. Və o sənə xoş gələn şeyləri həyata keçirtməyə və nəsə mane olursa, onları oradan qaldırın. Onları oradan qaldırandan sonra əlbəttə ki, artıq sizin elə bir təhlükə kimi, narahatçılıq kimi bir hissiniz olmayacaq və olmamalıdır da. Digər tərəfdən də bir şey demək olar ki, yəni xoşbəxtlik, təhlükə kimi hiss olunmağı bir çox mənfi proqramdan olur. Çox güldüm, ağlayaram, ya nə bilim, burnumdan gətirərlər, pis bir hadisə baş verər, özüm xoşbəxt olanda özümü qoruya bilmərəm kimi, yəni hər kəsdə fərqli ola bilir. Bu baxımdan da yəni onu müşahidə edin özünüzdəki, sizdəki səbəb nədir bəs? Deyir, özümü sübut etməyə çalışıram, sanki dayansam dəyərim azalacaq, dəyər hissi niyə performansa bağlanır? Dəyər hissi performansa ona görə bağlanır ki, valideynləriniz ən azından sizin uşaqlıqda, məktəbdə aldığınız gündəliyə yazılan qiymətinizə görə sizə xoş rəftar göstəriblər. Yəni, sevgini sağlam yox şərtlə ötürüblər deyənə, sizdə ancaq mən uğur əldə etməliyəm, maddi dünyanın ehtiyaclarını, uğurlarını qarşılayanda ancaq gözə görünməliyəm, dəyərli olmalıyam proqramındasınız. Bu baxımdan da sən qayıdıb o duyğulardan çıxandan sonra öz dəyəri və özünü bərpa eləyəndən sonra, yəni elə də sənin bir ehtiyacın qalmayacaq kimlərsə sübut eləməyə çalışmaq. Yəni özünü sübut eləməyə çalışmaq bir yerdə özünə xəyanətdir. Deyir, sakitçiliyə çıxanda sanki daxilimdə bir səs-küy artır, insan niyə sükutdan qaçır? Sükutdan qaçmaq əslində odur ki, keçmişdə baş vermiş mənfi hadisələr sənin beynində davadalar çıxardır. Yəni, duyğularınla, məntiqində müharibə yaratmış ola bilər ki, bir yerdə nəyəsə qəbul olana bilmirsiniz. Bu baxımdan da yəni, özünüzü qəbul olana bilməyən bir insan olduğunuza görə fiziki sakitçilikdə daxili səs-küyünüz ortaya çıxır. Bu baxımdan da qayıdıb daxilinizə baxmalısınız ki, yəni, o deyirəm, ilanın başını tapmaq lazımdır.
Sanki kim olduğumu bilmirəm, amma kim olmadığımı yaxşı bilirəm. Kimlik boşluğu, kimlik, şəxsiyyət qarşılığı nədən yaranır? Kim olduğunu bilməməyə əslində öz şəxsiyyətini qəbullana bilməməkdir. Və öz şəxsiyyətini qəbullana bilməyən, özünün kim olduğunu anlamayan insanlar əsasən ən bəstindən deyəcəm ki, valideynləri tərəfindən idarə olunan uşaqlardılar. Yəni valideynləri onların yerinə qərar verirlər, özlərinin qərar vermək haqqlarını, hüquqlarını əllərindən alıb məhdudlaşdırıblarsa, bir yerdən sonra uşağın özü də tək qalanda, özü ilə baş-başa qalanda kim olduğunu anlamır. Və bu baxımdan da bu özünü qəbullana bilməməyə qədər gətirib çıxaran yanlış duyğu proqram sizdən dəyişdirilməlidir və ondan sonra artıq sizin kimlik, şəxsiyyət pozğunluğu ilə olan probleminiz aradan qalxacaq. Əliyar Namaz Əliyev yazıb salam yəqin yazmaq istəyib. Salam, xoş gəlmişsiniz. Deyir, indi hər şey yavaşlayıb, amma içimdə sanki cavabsız suallarım çoxalıb. Cavab deyir, tapmaqla yaşamağı insan necə öyrənir? Əslində, bütün verməli olduğumuz sualların cavabını biz özümüz bilirik. Bizim ruhumuzda var. Sadəcə cavabların ya fərqində deyilik, ya da xatırlamırıq. Yəni, istənilən halda sənin mənə verdiyin sualı mən səni cavablayaraq sən bu sualın cavabını təsdiqləyirsənsə, zaten mən sənin ruhunu tərcümə edirəm. Bu baxımdan da, yəni onun cavabı artıq səndə yatılı olduğu ortaya çıxır, aşkarlanır ki, mən səndəki təcrübəni, ruhunun təcrübəsini uyandırıram. Bu baxımdan da, yəni öz duyğuları anlamağından ötürü öz duyğular və bədənə fokuslanmalısan. Ən azından özünüzdən verməli olduğunuz bir sual varsa, neysə anlamaq istəyirsinizsə, ən azından ən bəsit bir texnika deyim sizə ki, yataq otağınız varsa, lap əla, gedin qaranlıq otaqda uzanın, işıqları söndürün və dərindən nəfəs alaraq öz bədəninizə fokuslanın. Məsəl üçün, keçən səfərlərdə bir sual verirdik ki, mən hansı peşədə işləyəcəyimi bilmirəm. Yəni, əslində elə mərhələlərdə də sənin özünə verməli olduğun sualı olur ki, yəni, məsəl üçün, 10 ildən sonra, 5 ildən sonra maddi ehtiyacım olmadan hansı peşə ilə maraqlanmaq, fəaliyyət göstərmək mənə çox xoş gələrdi və sənin daxilindən gələn birinci cavab sənin ruhunun sənə ötürdüyü cavabdır. Salam, gecə yata bilmirəm, istilik gəlir, həyəcan gəlir, ürəyim əsir, nəyinə bağlıdır, ağlıma pis fikirlər gəlir. Gecə yata bilməmək əslində həyəcanın gəlməyə, ürəyimizin sıxmağı əslində bir yerdə gündüz vaxtı bastırdığınız qorxulardır və gündüz vaxtı deməyək də keçmişdə aldığınız qorxulardır, nə yaşamısınızsa, uşaqlıqdan gələn duyğudur. Yəni, ən azından qayıdıb bir müşahidə aparmaq lazımdır sizə, çünki qəti cavab verə bilmərəm ona. Hər kəsdə individual bir səbəb var, yəni məni qorxudan şey səni qorxuda bilməz, səni qorxudan şey məni qorxuda bilməz, söhbət ondan gedir. Bu baxımdan da, yəni o müşahidəni aparandan sonra baxmaq olar sizin morfoloji probleminizə çevrilən duyğusal psixosomatika nədir? 5 il davam edən psixoloji ağrılar ola bilər. Ola bilər. Belə. Əsmər yazıb salam. Salam, xoş gəlmişsiniz Əsmər xanım. Deyir, uşaqlıqda sanki özümün doğru böyüdülmədiyimin fərqindəyəm. Öz uşağıma nə cür tərbiyə verə bilərəm? Uşağa tərbiyə vermək deyəndə ki, onunla bağlı keçən səfərdə onu tam müşahidə eləmişdik bir izləyicinin. Yəni, sən əslində uşaqlıqda özünün olduğun travmalarından sağalmalısan ki, özün də uşağa doğru nümunə olmağı bacarırsan. Bu baxımdan da, yəni, nəyi necə eləməliyəm deyirsənsə, özündən başlamalısan. Həyatımda böyük bir travma olmayıb, amma içimdə davamlı bir boşluq var. Böyük hadisə olmadan da insan niyə sınıq hiss eləyə bilər? Travma deyəndə niyə görə illa da sizi bıçaqlamaq lazım olduğunu düşünürsünüz ki? Yəni, bir güllə atılmalı olduğunu düşünürsünüz ki? Travma ən bəsitindən başlayır ki, məsəl üçün, ata oğlunun qabağında öz xanımını alçaldırsa, oğul da atasına haqq qazandırırsa, gələcəkdə atasının rolunu canlandırır. Amma halbuki orada oğlan uşağı atasından qorxu hissi keçirtməyib, bəlkə sən orada ona haqq qazandırıb, amma bu da travmadır. Söhbət ondan gedir. Yəni, ona görə niyə görə böyük bir hadisə gözləyirsiniz ki?
Deyək, keçmişdəki insanı unuda bilmirəm. Keçmişdəki insanı unutmaqdan ötürü həmin o insan sənin həyatına gələndə hansı uşaqlıqda aldığın travmatik duyğusal boşluğu doldururdusa və o sənin həyatından çıxıb gedəndən sonra sən o boşluqla baş-başa qalmısansa, həmin o uşaqlığa qayıdıb o travma vəd eləməlisən. Və nəzərə almalısan ki, zaten sən keçmişdəki bir insanı unutmaq ehtiyacın, belə deyim də, zaten sizin münasibətiniz sağlam olsa da o ehtiyacın olmazdı. Bu baxımdan duyğunuzu müşahidə edərək sağala bilərsiniz. Deyir, daim daha yaxşısı olmağa çalışıram, amma heç vaxt sanki nəsə bəs eləmir kimi gəlir mənə. Niyə görə özümü yetərli hiss eləmirəm? Özünü yetərli ona görə hiss eləmirsən ki, ya da özünü kimlərəsə sübut eləməyə çalışırsan ki, həm də kimlərsə sənin valideynlərindilər və bir yerdə onlar da səni təsdiqləmirlər, amma ki, onları sənin təsdiqləməyinə ehtiyacın da olmamalıdır axı. Yəni, bir valideyn əgər öz övladını dəyərləndirə bilməyibsə, yəni bu baxımdan da, yəni nəyi zorlamağa çalışırsınız ki? Ona görə qayıdıb bu yetərsizliyinizdən, dəyərsizliyinizdən sağalmalısınız. Bir xanımın 15-20 yaş özündən böyük birinə qarşı hissləri olması psixoloji cəhətdən nədən olur? Atası ilə olan travması ilə bağlıdır ki, ata obrazı dəvət eləmək istəyir həyatına. Özümü deyir, tez-tez başqaları ilə müqayisə eləyirəm. İnsan deyir, öz dəyərini başqasının həyatı üzərindən niyə ölçsün ki? Sən özünü başqaları ilə müqayisə etməyə vərdişini əslində başqasından götürmüsən hələ. Yəni, başqasının sənə tətbiq etdiyi vərdişdən götürmüsən ki, o başqası da sənin valideynindir. Qayıdıb həmin o valideyni və həmin o vərdişi qaytarmalısan. Ata obrazı nə əlaqə? Yəni, başa düşmədim. Başa düşmədinizsə, yəni zorlamayın. Çünki dərin mövzunu bu dəqiqə uzun açmağa mən sizi tanımamış tam dərindən nəsə deyə bilmərəm. Deyir, keçmişi çox düşünürəm, gələcək isə deyir, qısa görünür. Zaman hissi dəyişəndə insanın daxili o dünyası niyə silkələnir? Keçmişi çox düşünmək əslində ona görə qaynaqlanır ki, keçmişdə nədəsə ilişib qalmısan. Və keçmişdə ilişib qaldığın duyğuya baxmalısan ki, sənin keçmişdə nə saxlayır. Onu müşahidə edib, o duyğudan sən əgər xaric olsan, sağ olsan, yəni bugünkü günə rahatlıqla qayıda biləcəksiniz. Xoşbəxtəm, şükürdəyim. Salam, xoş gəlmisiniz. Sual vermək olar. Buyurun, olar. Deyir, ailəm üçün yaşadığımın fərqindəyəm. Özümü deyir, həmişə sona saxlamışam. İndi geriyə dayanıb baxanda soruşuram ki, insan özünü bu qədər niyə gec tanıyır? İnsan özünü bu qədər niyə gec tanıyır? Dəndə gec qayıdıb şükür eləməlisən. Gec onu tanımayanlar da var. Və nəzərə almalısan ki, qəbristanlıqda nə qədər istedadlar, nə qədər bacarıqlar, yəni ali peşəkar sahibi ola biləcək insanların potensialı yatır. Bu baxımdan da, yəni bugünkü gündə fərqinə varmısansa, dur başla, hərəkətə başla da. Salam, mən də hər kəsi düşünüb hərəkət edirəm. Niyə özümü düşünə bilmirəm? Çünki etdiyin hərəkətin qarşı tərəfdən, insanlar tərəfindən doğru qarşılanmayacağından qorxursan, insanlardan asılı yaşayırsın. Ona görə də asılılıq dayanmayana qədər daim özünüzü insanlara qul kimi təqdim edəcəksiniz. Heç bir səbəb olmadan özümü niyə xoşbəxt hiss etmirəm? Səbəb nədən olur? Səbəb çox şeydən olur. Yəni ona görə tam onu daxildən müşahidə aparmaq lazım, dərinə müşahidə aparmaq lazım. Çünki səbəbsiz yerə çaynikin altı yanmasa çaynik qaynamır. Bəs necə dayandıra bilərəm? Dayandırmaq üçün istənilən halda bir müşahidə aparılmalıdır sizinlə və ondan sonra keçirilən seanslarda sizin probleminizin ilkin yaşandığı ana qayıdaraq probleminizi həll eləmək olar. Çünki bütün travmaların ilkin yaşandığı an olur. Hansı ki biz travmaları 0-7 yaş aralığında alırıq.
Yəni 7 yaşına qədər bizim məntiqimiz inkişaf eləmir. Yəni məsəl üçün ana uşağına konfetin kağızını evdə yerə atmaq olmaz deyirsə, amma bayırda tənbəlliyinə icazə verirsə, uşaq qayıdıb yenə anam mənə bayırda icazə versə evdə də ata bilərəm, başlayır şey eləməyə. Yəni uşaq ayırd edə bilmir ki, anam əslində zibil qabına atmağa tənbəllik edir və ona görə də belə edir və qayıdır başlayır evdə də zibil yerə atmağa. Yəni bu baxımdan onun göstəricisidir ki, bizim travmalarımız 0-7 yaş aralığına qədər alınır və hansı ki biz onları o anda təhlil edə bilmirik. 7 yaşından sonra bizim neokorteksimiz, təhlil beynimiz formalaşandan sonra biz ayırd edə bilirik özümüzü və bu baxımdan da sizin özünüzün də travmanızı aldığınız ilkin yaş var ki, ilk dəfə sizi nə vaxt tənqid eləyiblər, ilk dəfə nə vaxt insanlara görə yaşamağı vərdiş eləmisiniz. O ana qayıdaraq, yəni şey eləyə bilərik, aradan qaldıra bilərik. Açıq desəm, psixoloqla danışıqlar aparmışam, bir ayamı düzəlmirəm. Danışmaq sağaltmır ki, mən buradakı sənin oturub o qədər səhərə qədər danışıram ki, amma o an özünü rahatlamış hiss eləyərsən, mən o rahatçılığı sənə verə bilərəm, amma ki, problemin həll olmayacaq axı, birisi gün yenə eyni problemlə gələcəksən. Söhbət ondan gedir ki, problemi danışmaq yox, çünki danışmağın ancaq xatırladığın qədərini danışırsan, amma mən seansları danışıqla yox, hipnoz vasitəsindən keçirirəm ki, hipnoz anında sən tamamilə ayıq olursan, sadəcə sənin gözlərin bağlı olur və hipnoz əslində üst şuur və alt şuuru ayıran kritik faktor filtr təbəqəsində ötüb keçərək şuuru altındakı problemin ilkin yaşandığı ana qayıdaraq onu həll edən terapiya üsuludur. Yəni ki, birbaşa olaraq şuur altımız bizim təyyarənin qara qutusu kimi ya da nə bilim evin kladovkası kimi nəzərə alsaq, hər bir seansda biz qayıdıb o şuur altında fənərlə işıq tutub, bu qaranlıq səhnəni aydınladıb problemi tapa bilirik və tapıb həll eləyə bilirik. O baxımdan da, yəni təcrübələndirmədən əslində məni psixoloqlardan mənfi təcrübəniz, yəni çox olur psixoloqdan sonra gəlin. Salam, yoldaşım məndə deyir uşaqlarla dalaşır, sonra istəyir ki, ona heç nə olmamış kimi davranmağımı istəyir. Özünü günahkar görmək istəmir də ona görə. Sən əgər o ilə davransın, özünü günahkar görəcək və ona görə onu görmək istəmir. Demək ki, səhvini qəbullanmayan bir insandır. Uşaqlığında səhv elədiyinə görə onun psixoloji və fiziki olaraq şiddətə məruz qoyublar və bu baxımdan da həmin o yoldaşınızın özü səhvini qəbullanmır və bir yerdə səhvini kimlərinsə boynuna atmağa çalışır və elə bir səhv eləyə bilər ki, sizə deyər ki, mən bu sənin üzündən eləmişəm, günahkarsan, yəni öz günahını sizə yıxmağa çalışa da bilər. Aha. Deyir, həyatım zahirdən qaydasındadır, iş, ailə, məsuliyyət, amma gecələr deyir, səssizliyi gələndə içimdə qəribə bir yorğunluq qalxır, insan hər şeyi düz eləyib, niyə sonra boş hiss eləyir. İnsan hər şeyi düzgün eləyib, sonra özünü boş hiss etməyi, ya etdiyi şeyə görə özgüvən aşağıdır, yenə əmin deyil, ya da bir yerdə hər hansısa bir duyğusal problemi var, maddiyyatı həll eləyərək düzgün etdiyini düşünür. Çünki adamlar var ki, deyir, xoşbəxt olmaq istəyirəm, sual verirəm, sənə görə xoşbəxtliyinə, deyir, mənim milyonum olsun. Adamın arzusu belə məhduddur və bir yerdə ona görə xoşbəxtliyi puldur. Və bu adama əmin ol ki, yəni qayıdıb sən desən ki, nə bilim, məsəl üçün atıram da, aprelin 25-i sən milyoner olacaqsın, o ilə yekunlaşacaq o insan. Və bu baxımdan da sən gün ərzində özünə etdiyin, ya yaxud da etməli olduğun, amma görmədiyin, keçişdirdiyin problemin hansı duyğudursa, qayıdıb ona baxmalısan ki, mən nədə özümü aldadıram. Əslində o problemləri biz əslində insan öz-özünə yalan danışır. Yəni sən mənə yalan danışıraq əslində mənim güvənsizlik duyğumu sən mənə göstərə bilərsən. Amma insanın deyir elədiyini ona deyir heç bir kəs eləmir. İnsan öz-özünə yalan danışır. Yəni insan öz duyğularından qaçdıqca, yəni axşamlar da duyğular başlayır fışqırmağa. Çünki duyğuların ən çox gərgin keçdiyi vaxt axşamlar olur. Hətta bir pasiyentim var idi ki, deyirdi ki, gecə vaxtı keçirilən seanslar daha maraqlı olur deyir. Yəni daha dərindən düşə bilirəm seansa. Harca saat 9-da tərəflərində keçirdiyi seansları. Çünki gecə vaxtı insan daha emosional olur. Çünki şuurun yuxuya ehtiyacı olur və şuur sönmə ərəfəsində olur. Bəs nəyə görə deyirlər ki, dərdlər adama deyir, axşamlar deyir, gəlir. Çünki sən şuurla problemi bastırırsan axı. Aha. Deyir, eynən günahkar həmişə məni bilir. Narsistdir çünki ona görə. Sizdəki haqsız yerə günahlandırılmaq duyğusundasınız. Yəni uşaqlığımda əgər məni haqsız yerə günahlandırıblarsa, mən artıq o duyğunu götürürəm. Və bu baxımdan da yəni narsistin qurbanı ola bilirəm. Yəni o baxımdan da yəni bu qarşılıqlı rolu imtina edərək öz həyatınızın rejissoru ola bilərsiniz. Sizin 2 səhifəniz var. 2 yox, çox səhifəm var. Facebook hesabı var.
TikTok var, Instagram var, YouTube var. Yəni Telegram yoxdur hələ ki. Aha. Deyir bir münasibət bitdi, amma içində sanki deyir hələ də davam eləyir. Ayrılıq kağız üzərində bitib, ürəkdən niyə uzanır? Münasibət bitib, amma ürəkdən uzanmağının səbəbi əslində bir yerdə nəyəsə doğru başa düşməmisən. Və qayıdıb hardan tamam qalmısansa, nəyəsə başa düşməmisənsə, o duyğunu sorğulayaraq həll eləməlisən. Yəni ətrafındakı insanları deyir, sən deyir, onları dəyərli eləyən, onları nə bilim hər hansı mənalı eləyən sənin enerjindir. Sən ona sərf etdiyin enerjini qayıdıb baxsan ki, sən ondan hansı qarşılığı gözləyirsən, nəyə başa düşməmisənsə, onu həll eləyəndən sonra problemi də keçə biləcək. Yəni məsəl üçün Acabaya xanım yazır, yoldaşım məni günahlandırır. Məsəl üçün onlar anidən boşansalar, anidən yoldaşı onu haqsız yerə günahlandırıb boşansa, xanımın yoldaşı onun ağlından çıxmayacaq, ta ki günahkarlıq duyğusundan sağalmayana qədər. Yəni bu baxımdan da yəni qayıdıb baxmalısınız, nə ilişib qalmısınız. Ünvanınız haradır? Ünvanım mən hal-hazırda Mingəçevir şəhərindəyəm, yəni belə. Dəqiqə. Niyə bəzən sıxıntı gəlir insana? Yəni ortada mühüm səbəb yoxdur, amma sıxıntı hissi var. Çünki sən hər hansısa duyğunu bastırmısan. Yəni səbəb var, amma ya səbəbi görmək istəmirsən, ya səbəbi sən görürsən, fərqinə varmırsan. Bu baxımdan da yəni duyğu olaraq onu yaşayırsan, çünki insanın beynində şuuraltısı onun 95%-ni təşkil edir və yerdə qalan şuurun 5% idarə etməsi bizim əlimizdə olur. Yəni bizə əslində duyğularımız idarə edir. Yəni nəzərə alın da, yəni saçımızın uzanmağı, dırnağın uzanmağı, hətta nəfəs alış-verişimizi belə biz özümüz idarə eləmirik. Yatanda bizim şuurumuz sönür, amma şuuraltımız idarə edir bizim nəfəs alış-verişimizi. Bu baxımdan yəni qayıdıb baxmalısan ki, hansı duyğunu bastırırsan, görülməzdən gəlirsən ki, o sənə sıxıntı yükləyir. Salam, yoldaşım ancaq bəhanə axtarır, arada heç nə yoxdur. Nə üçün bəhanə axtarır? Səbəbsiz sıxıntı olmur, yəni. Yox, olmur. Yəni belə deyim də, bayaq misal çəkdiyim kimi çaynikə götür su doldur, qoy pesin üstünə, gör qaynayacaq, yoxsa yox, altını yandırmamış qaynamayacaq. Nə qədər də yaxşı olursan ol. Aha. Sənan yazıb salam. Salam, xoş gəlmisiniz. Belə. Keçmişimdə məni incidənləri anlayıram, niyə görə incitdiklərini, səbəblərini də bilirəm, amma hisslərim hələ də sakitləşmir. Anlamaqla sağalmaq həmişə eyni şey deyil. Bu təsdiqli sualdır. Belə deyim də, hisslərim məni incidəni anlayıramsa, amma məni incidən məni niyə anlamırsan gedir söhbət. Yəni əgər mən onu anlaya bilirəmsə, o söhbət ondan getmir ki, durub mən ona məni incitməyinə göz yummalıyam. Çünki əgər sualınız belə bir şeydirsə, keçən səfər buna bənzər bir sual vermişlər ki, mən deyir insanlarla empatiya qururam. Məni incidən insana deyir niyə görə incitdiyini anlayıram, amma deyir heç eləmirəm. Yəni o bir yerdə axı normal deyil axı. Adam sənə qarşı anormal hərəkət eləsə belə bilirsən o travmalıdır, amma bir yerdə o sərhəddi qoymalısan da. Və bir yerdə baxmalısan ki, sərhəddiyə qoya bilmirsən. Nə də hər hansı bir şey var deyənə, yəni özünü aldadırsan onun travmasını görərək. Zaten travmalıdır. Artıq heç nəyi dəyişə bilməyəcəyimi düşünürəm, amma içimdə hələ də bəlkə deyən bir ümid hissi var. Ümid hansı yaşda insana yük olur, hansı yaşda da yox. Ümid insana yük olmur axı əslində, ümid bir yerdə sənin işığa aparan yoldur. Bu baxımdan da yəni ümidinin sönməyi bən yaxşı idi. Yəni çünki belə deyim də, istənilən halda bir çox insanların ümidsizləşmələrinin səbəbi belə bir yerdə şey olur. Divar tərəfdə, ikinci tərəfdə oturmaqlarına yaranır ki, onlar ancaq divara baxırlar. Yəni işıq dolu parıldayan qapını görmürlər. Yəni sən qalibin istiqamətini dəyişsən, ümid səni nəyə görə aldatsın ki? Yəni əgər bir yerdə ağrım var deyərək oturub ağrını aradan qaldırmaq üçün bir şey eləmirsənsə, ümidin var deyərək özünə təsəlli verirsənsə, hə odur problem ki, o ümid deyil, o artıq sənin özünü aldatmağındır. Kiminsə sənə balaca belə olsa, yaxşılıq etməsini istəmirsən, qəribə hisslər keçirirsən, nədən olur?
Yəni ola bilər ki, yaxşılığın əvəzini qaytarmaq kimi, borcunu qaytarmaq kimi duyğunuz var, özünüzə dəyər vermirsiniz deyənə, ya da ki, bir yerdə nə bilim, bir çox səbəbdən ola bilər ki, yaxşılıqdan pislik görəcəyinizdən də qorxurdu ola bilərsiniz. Yəni adam var ki, ona yaxşılıq eləyirlər, onun borcunu əvəzini qaytarmağa çalışır. Niyə də niyə? Yəni mən sənə yaxşılıq, sən mənə yaxşılıq eləmisənsə, mən niyə onun əvəzini sənə qaytarmalıyam ki? Mən sənə yaxşılıq istəməmişdim axı. Çünki artıq o yaxşılıq yox, artıq o pazarlama biznesə çevrilir. Mən özümə dəyər verirəmsə, mən edilənlər bir şey açıq olmalıyam. Deyir, özümü borclu kimi hiss edirsən, niyə elə olur bilmirəm. O öz dəyərsizliyidir. Yəni ondan da narsistlər çox yaxşı manipulyasiya edə bilirlər. Məsəl üçün, mən əgər özümə dəyər vermirəmsə, mənə edilən yaxşılığa əgər əvəzini qaytarmağa çalışıramsa, həmin o insan qayıdıb məni özünə borclu çıxardaraq mənim hətta eləmək istəmədiyim şey belə mənim boynuma qoya bilər ki, sən get məsəl üçün bu şeyi elə. Amma halbuki mən onu yox deməyə bacarmıram. Məcbur onun borcunu qaytarmaq üçün eləməyə başlayıram ki, artıq o da bir yerdə sənin daxilində aqressiya başladır. Ona görə də yəni niyə onu eləməliyəm ki? Sonuna qədər razıyam. Sual verə bilərəm. Buyurun, verə bilərsiniz. Bəs borderline haqqında nə deyə bilərsiniz? Borderline olsun, bipolar olsun, bunlar əslində bir yerdə ruh halının tez-tez dəyişilməyi ilə bağlı olan şeylərdir ki, borderline bipolardan ayrılan şey, borderline gündəlik daha çox duyğuların dəyişimi ola bilir. Bipolarda isə epizodlarla, amma ki, istənilən halda o duyğu dəyişimi bir yerdə duyğunun dəyişimi ümumilikdə elə bir şeydir ki, sən ya olduğun duyğudan əmin deyilsən, ya da özünü olduğun kimi qəbullanmırsan, yəni hər hansı bir duyğu keçirirsən, yəni səndə duyğu dəyişimi başlayır. Amma bir yerdə borderline-la, bipolarla depressiyanı səhv salırlar. Adam var ki, bir gün yox belə deyir, indi yaxşıdır, indi deyir gülür danışır, qəflə əhvalı dəyişir. Amma onu damğalamaq olmazaq, sən borderline-san, nə bilim, bipolarsan. Adam depressiyada yaşamış ola bilər ki, bir yerdə yadına nəsə düşür. Güldüyü anda ağrısını undur və dərhal ağrısını xatırlayanda əhvalı çökür. O baxımdan da yəni istənilən halda onları müşahidə aparmaq lazımdır. Nə yaşayıblarsa, yaşantısı dəyişməlidir. Ay sağ olun, tam o tipəm, yox deməkdən çəkinirəm deyib bilmirəm deyən zamanda pis olurum. Əslində insanları yox deməyə dayandırmağı bilsən nə vaxt başlayırsan öz və hə deməklə. Bəziləri onları hətta çox göstəriblər. Mən ya pirkol kimi çəkirlər. Hamı yox deyirəm, mən belə eləyirəm, elə eləyirəm. Amma yox demək o demək deyil. Məsəl üçün mən sənin üçün falan bir şey eləmək istəyirəmsə, hə deyirəm. İstəmirəmsə yox deyəcəyəm. Yəni əslində məsəl üçün deyirsən ki, gedək məsəl üçün mənlə parkda gəzək. Hə, əgər mənim işim varsa, mən əgər yuxudan yorğun durmuşamsa, mən niyə görə testlərimi tələsik səninlə görüşmək üçün, nə bilim, acı çay içməliyəm, kofe içməliyəm ki, mənim yuxum dağılsın. Niyə görə özümə xəyanət eləməliyəm ki, sənə uyğunlaşmağa? Niyə görə sənə yox deyə bilmirəm? O baxımdan söhbət ondan gedir ki, insanları yox deməyə bacarmırıq, çünki xətrinə dəyməkdən qorxuruq və bir yerdə bizim bu fikir azadlığımızda, uşaqlığımızda bizim idarə edən valideynlər bizim əlimizdən alıblar və uşaq razılaşmayanda, uşağa günahkarlıq, minnət duyğusu, hər hansı mənfi duyğu yükləndiyi anda uşaqlar özlərini asıllı kimi, borclu kimi yükləyiblər. Yəni Azərbaycan anası, atası uşaqdan, övladdan, gələcəyə sağlam şəxsiyyətdən, ölkəyə sağlam şəxsiyyətdən çox qladiator qul yetişdirməyin tərəfdarıdırlar. Aylar öncə edilmiş yalanı və səhvi hələ də unutmayıb və güvənmədiyi üçün hər səfərində yada salmaq, başa vurmaq, inanmadığını, güvənmədiyini dilə gətirmək sizcə qarşı tərəfə necə hiss bəxş etdirir? Qarşı tərəf əgər problemini, səhvini qəbul edə bilən bir insandırsa, en azından peşman ola bilər. Əgər ki, narsistdirsə, heç nə qayıdıb səni günahkar çıxardacaq. Yəni, qarşı tərəfi necə hiss eləməyə, qarşı tərəfin psixoloji durumuna görə dəyişilir. Yəni, məsəl üçün, mən doğrudan da səhv eləmişəmsə, ən azından qayıdıb mənə kimsə səhvimi bildirsə, onu rahatlıqla üzr istəyəcəyəm. Amma ki, fərddən fərdə dəyişilir də. Bəs necə davranmaq lazımdır borderline bir insanla? Valla nə bilim, borderline bir insanla sən niyə görə davranmaq məcburiyyəti duyursan ki, o zaten duyğuları dəyişən bir insandır. Sən niyə görə onu uyğunlaşdırmağa çalışırsan ki? İstəmədiyim bir şeyə belə yox deyə bilmirəm deyən zamanda özümü günahkar hiss edirəm. Yəni, özümü günahkar hiss eləməyimin səbəbi odur da. Çünki nə vaxtsa razılaşmadığım bir fikirə görə səni qınayıblar, günahkarlıq yükləyirlər ki, buna bax, qudur bəy, nə bilim, valideynlərinə qarşı gəlir. Anayataya sən cavab qaytarırsan, anayataya qarşı gəlirsən, bax, boş-boş şey yükləyirlər. Sualımı verdim, baxa bilərsiniz. Baxdım, sualını cavabladım.
Ağasel yazıb salam. Salam. Çox qəşəng danışırsınız. Qəşəng gününüz olsun. Aha. Bir də çox xahiş edirəm, deyərdiniz ki, nə? Qaçınqan bağlılıq haqqında. Qaçınqan bağlılıq əslində bir səncə bir şeydir. İnsanın nə istədiyini tam anlaya bilməmək. Tutaq ki, məsəl üçün, mən özümə dəyər vermirəm, hə? Amma dəyəri sevgiyə ehtiyacım var. Bir yerdə insanlardan sevgi diləndirəm. Və sən mənə sevibsən, mənə dəyər verirsənsə, mən artıq özüm uşaqlığımda sevgi və dəyər görməmişəm. O duyğunu özümdən itələyirəm. Başlayıram səni pis davranmağa, nə bilim, sənin arama məsafə qoyuram, səndən qaçıram. Amma sən məndən imtina eləyəndə təzədən mən sənə əlvə düşürəm. Yəni bir sözlə, bəsit sözlə desək, başlayıram sənin tərəfə yönəlməyə. Bu baxımdan da yəni uşaqlıq travması, onların hamısı uşaqlıqdan gələn bir duyğudur. Aha deyir, çox düz. Salam, dinə inanıb onunla hərəkət etmək düzdür. Dinlə bağlı mən çox açıqlama verməyi sevmirəm. Çünki hər bir insanın fərqli şeyləri var. Yəni burada çaxnaşma yaratmaq istəmirəm. Ancaq ki, dinə inanırsansa, sənin həyat standartları, ruh halını tərcümə edirsə, yəni davam edə bilərsən. Əgər sənə uyğun gəlmirsə, davam eləmə. Yəni qayıdıb baxmalısan ki, niyə görə şübhə duyursan? Bir yerdə şübhə duymağının səbəbi odur. Bu baxımdan da, yəni bax da, keçən səfər bir xanım deyirdi ki, namaz qılmaq istəyirəm. Ya namaz qılıram, amma deyir, məcbur qılıram. Amma əslində namazı Allahı dini sevərək deyil də, hansısa bir problemini ört-basdır eləyərək qılmağa başlayır. Bəzi insanlar olur, əsasən də narsistlər də özlərini, insanları manipulyasiya eləyərək, özlərini həcc xanım kimi, həcc kimi göstərməyə çalışan insanlar. Yəni baxırsan ki, konkret insanın üzündə nur yoxdur. Deyir, bir növ narsistə bənzədir. Bəs bir borderline-də qaçınqan bağlılıqda ən çox neçə yaşlarda yaranır və əsas səbəb nədir? Problemlər yaşda yaranmağından çox əsasən mən problemin daha çox dərin hiss edildiyi anda, şiddətli hiss edildiyi anda üzə çıxdığını deyə bilərəm. Hər bir insanın bədənində vərəm çöpü, xərçəng xəstəliyi zadı olur da və bir yerdə sən onu qaldıracaq duyğunu keçirəndən sonra başlayırsan onu yaşamağa. Yəni məsəl üçün 2020-ci ildə koronavirus dövründə bir çox insanda panik atak oldu, nə bilim, təmizlik obsessiyası deyə simptom başladı. Əslində o duyğu onların uşaqlıqdan gələn duyğusuydu. Yəni məsəl üçün uşaqlıqda mən ölüm qorxusu ilə əgər böyümüşəmsə, mən ölüm qorxusunu şiddətli dərəcədə yaşamışam deyək 2020-ci ildə koronavirus dövründə və hamı qrip olan kimi elə bilirdi koronadır, belə də düşürdülər əl-ayağa və ölüm qorxusu bunlarda o qədər şiddətli, intensiv aktivləşdiyinə görə ölümlə assosiasiyonu, nəfəsin kəsilməyinə və başlayırdı paralelində panik atak keçirməyə və yaxud da mikrobdan iyrənir, mikrobun onu xəstələndirib öldürəcəyindən qorxur, hər yeri spirtləyib araqla dezinfeksiya etməyə çalışır ki, təmizlik takıntısı belə yaranır. Yəni sən keçirdiyin duyğunun şiddətli yaranacaq dövrü var. Salam Uzer, xoş gəlmisiniz. Deyir, bəzən insanın öz ailəsinə belə yük problemmiş kimi hiss etməsi niyə olur? Halbuki yaxşı ailədir. Yaxşı ailə deyil də, yaxşı ailəyə mən özümü niyə görə yük kimi hiss eləməliyəm ki? Yaxşı deyil, amma özünü yaxşı kimi sırıyan bir ailədir. Yəni ən azından uşaqlıqda ana öz əri ilə, yəni sizin atanızla, şəxsi demirəm, mən ümumiyyətlə deyirəm, ana öz əri ilə dava eləyirsə, bir yerdə ana ərindən boşanmaq istəyirəm, boşanmaqdan qorxuram, uşağını bəhanə eləyərək, sənə görə boşanmadım deyir, uşağını günahlandırırsa, uşaq artıq orada özünü anasının xoşbəxt olmağına görə yük kimi hiss edir ki, mənə görə anam bədbəxtdir. Və yaxud da ki, digər səbəblərdən bir yerdə valideyn olmağa hazır deyil, valideyn ancaq doğuş keçirtməyə analıq kimi qəbul etdiyinə görə, duyğusal bir analıq təcrübəsi olmadığına görə bunu yanlış başa düşür və öz məsuliyyətini götürüb, öz anasının, atasının valideyn tərbiyəsindən sağlam çıxmadığına görə öz valideynlərində gördüyü duyğunu təkrar edir və başlayır öz uşağını günahkar hiss etdirməyə. Ay yarım olar ki, narsist münasibəti bitirmişəm. Eynən sizin dediyiniz dəyərsizliklə bağlıdır. Yəni, o dəyərsizlik sağalandan sonra artıq səni həyata gələnlər narsist olmayacaq. Çünki mən bayıra çıxanda itdən qorxuramsa, it mənim üstümə hürür. Mən itdən qorxmuramsa, it mənim yanımdan ötəri keçir. Xoş gördük, necə sizin axşamınız xeyir olsun. Yaxşıyam, sizin də axşamınız xeyir olsun. Mükəmməliyyətçilikdən necə qurtula bilərəm? Mükəmməliyyətçilikdən qurtulmaq üçün səhv etməkdən niyə görə qorxursan, sonradan qaldırmalısan, yanlış etmək qorxusunu sənə kimi yükləyib. Yəni, hər halınla möhtəşəm olduğu qəbullanaraq səhv etmək qorxusunu və
bir çox mənfi proqramları aradan qaldırırsan, yetərsizlikdən, dəyərsizlikdən sağalsan, mükəmməlləşdiyi probleminiz aradan qalxacaq. Salam, sizcə çox düşünmə olur, buna qarşı nə etməli? Səni düşündürən duyğudan sağalmalısan. İlişib qaldığın duyğu var, hadisə var. Daha doğrusu hadisədən yaşadığın emosiya var ki, o emosiyanı başa düşməmisən, həzm edə bilmirsən və onu aradan qaldırmaq üçün beyin davamlı başlayır düşünməyə və düşünüb həll yolu tapa bilmədiyinə görə overthink başlayır, dərinləşir. Bəs deyirlər 0-3 yaş və yeniyetməlik dövründə yaranır. Yəni məntiqdə 0-3 yaş uşaq nə anlayır ki? Fərddən fərdə individual, yəni tam bir yaş damğalamaq olmaz. Çünki qorxular belə bizimlə birlikdə doğulmur. Yəni bizimlə birlikdə doğulan qorxular var ki, məsəl üçün ana əgər doğuşdan qorxursa, doğuş sırasında öləcəyindən qorxursa, paralelində doğacağı, dünyaya gətirəcəyi körpəyə panik atak yükləyə bilir. Amma digər tərəfdən əgər elə bir şey yaşanmayıbsa, hər hansı qorxuları sonraki dövrlərdə alırıq. Yəni hər kəsdə fərqlidir. Yəni kitabda yazan təcrübə ilə, hər hansı bir yerdə yazan təcrübə ilə eyni olmur. Məsəl üçün miqren problemi var ki, miqren probleminin əsas səbəbi dəyərsizliyi, özünü məsəl üçün qəbul oluna bilməmək və yaxud da günahkarlıq kimi bir çox duyğulardan yarana bilir. Bir xanım var idi ki, onun miqren baş ağrısı diqqət görmə ehtiyacı idi. Uşaqlığında anasını çağırıbmış, anası onun yanına gəlməyib, anasını çağırmaqdan yorulub, uşağın başlayıb baş ağrımağa və ondan sonra anası gəlib onu öpüb qucaqlayıb və bir yerdə xanım 30+ xanım idi ki, hələ də miqren xəstəliyini, ancaq miqren ağrısını keçirirdi və onu kimsə qucaqlayanda sakitləşirdi. Və bir yerdən sonra o xanımla işləyib onu aradan qaldırandan sonra problem də keçdi getdi. Yəni hər kəsin özündə aldığı təcrübə ilə fərqli olur. Eynən artıq qəbullanmışam və unudur. Bir müddətdən sonra soyur insan və bitirir savaşını. Aha. Ruslan deyir, bir insan birini dəyərsizləşdirirsə, kişi-qadın münasibətində, ər-arvad münasibətində buna qarşılıq vermək normaldır. Yox, normal deyil. Məni dəyərsizləşdirirsə, məni öz tay eləməyə çalışırdı. Yəni mən onun tayı niyə olmalıyam ki? Baxırsan ki, adam travmasına reaksiya verir. Böyük travma yaşamadan niyə həyata qarşı maraq, sevinç ölür insanda sizcə? Uşaqlıqda çünki yaşadığınız böyük travmanı belə sizə böyük travma olmadığını inandırıblar. Yəni uşaqlıqda ata qızını kəmərlə döyür və qızını inandırır ki, ata səni çox istədiyindən görə vurdu, döydü. Və bu xanım da artıq yəni yetkin bir xanım idi ki, aldığı bütün şiddəti, travmaları sevgi kimi qəbul edirdi. Hətta onun həyat yoldaşı onun sinəsinə qədər siqaretlə basırdı ki, o anda ondan zövq alırdı və sevildiyini düşünürdü. Yəni travma belə baxanda onun belə deyim də ağrılıq bir şey kimi yüklənib onu neytrallaşdırmağa çalışıb atasının şüuraltısına mənfi paradoks verdiyinə görə uşağa çaşdırıb. Yaşınız çox deyil, amma bir qədər şey bilirsiniz. Bilik yaşdan deyil ki, deyir, ağıl yaşda deyil, başladı. Psixoloqdur çünki. Mən psixoloq deyiləm, yəni şüuraltı hipnoterapevtəm. Yəni bəzən sual verirlər ki, psixoloqla, psixologiya ilə sizin göstərdiyiniz fəaliyyətin fərqi nədir? Ən çox verilən suallar onlar olur ki, psixologiya, psixoloqların özü insan şüuru ilə, məntiqi ilə işləməyə daha çox üstünlük verirlər. Sənə problemləri və dərinliklə izah eləyərək onları idarə etməyə öyrədirlər. Amma ki, bir yerdə belə deyək də, sənin problemi nə qədər idarə edə bilərsən ki, məsəl üçün qaranlıqdan qorxursansa, qaranlıqda işığı söndürüb oturandan sonra düşünürsən ki, artıq qorxmuram qaranlıqdan, çünki beynimin qaranlıqda qorxulu heç bir şey olmadığının, var olmadığı təsəvvürünü yaradır. Amma o qorxunu yemək üçün sən beyninlə onu idarə edirsən. Bəs qəfil işıqlar sönəndən sonra nə olacaq? Psixoloq deyilsiniz. Yox, mən psixoloq deyiləm ki, yazıb da orada deyir, qapı kimi adım var orada. Psixologiyada sağalmayan xəstəliyi var, şəxsiyyət pozğunluğu sağalır. Şəxsiyyət pozğunluğu bəli sağalır. Sağalmayan xəstəlik var deyəndə ki, belə deyim də, sağalmaq istəməyən insanlar var. Məsəl üçün, bir çoxlarına görə narsistlər sağalmır, amma mən narsistə sağalda bilərəm, narsist əgər sağalmaq istəyirsə. Yəni, insan probleminin fərqindəsə, probleminin ardınca sağalmaq istəyirsə, ona nəticə vermək olar. Əgər problemini görüb, problem kimi görmürsə, hətta insanlar var ki, tipdə morfoloji olaraq heç bir səbəbi çıxmır, amma onun psixoloji olduğunu düşünmür, mənə cadu eləyiblər, deyir, oturub özünü sakitləşdirir. Yəni, deyirəm ki, əşkər öz işinizlə məşğul olun. Deyir, hə, bildim, çox qəşəng məntiqli açıqlamalar verirsiniz.
Deyir, hər kəsə deyir dayaq oldum, indi deyir özüm dayaq axtarıram. İnsan bu mərhələyə çatanda niyə utanır? Özünə kömək istəməkdən utanmağın səbəbi demək ki, sən güclü görünmüsən deyə, hamı sən güclüsən, sənin heç bir problemin yoxdur deyiblər və sənin özünün də zəifliyi gizlətməyə ehtiyacın olduğuna görə özünü güclü göstərmək belə deyim də ehtiyacını buraxsan, artıq insanlar sənin zəifliyi görsə qorxursan. Ona görə də yəni ehtiyacın olanda problemimin aradan qaldırmaq üçün kömək istəməkdə utanmağın səbəbi də odur. Deyir, keçmişim məni tərk etmir, gələcək isə hələ gəlməyib. İnsan bu iki zaman arasında necə yaşamalıdır? Keçmişini tərk eləməlisən. Keçmişin səni tərk eləmirsə, sən onu doğru anlayıb tərk eləməlisən və yəni gələcəyi ilə isə bağlı. Belə deyim də, bax, adamlar var ki, otururlar. Nikolayın dövründən qalmış söhbətləri, problemləri başlayırlar dava kimi çıxartmağa, provokasiya eləməyə. Yəni bu baxımdan söhbət ondan gedir ki, it ilində dava eləmişəm mən sənin, amma qayıdıb mənə indi o köhnə samanını eləyərək nəyi xatırlatmağa çalışırsan? Və söhbət ondan gedir ki, məsəl üçün mən dəyişilib inkişaf eləmişəmsə, o adam hələ də keçmişdə yaşanan problemi nəyə görə yaşandığını dərk eləməyib. O baxımdan da yəni hələ də eyni şeyi başlayır çürütməyə. Keçmişi sən tərk eləməsən, keçmişdən qaçsan, qaçan qovalanır. Ona görə də yəni sən keçmiş səni qovaladığı vaxtda dayanıb baxmalısan. Bəlkə səni qorxutmaq istəmir, nəsə izah eləmək istəyir. Məni gördüyü yerə imdad diləyir, bəlkə səndən. Niyə bəzi səslər qıcıq edir, əsəbə toxunur? Misal üçün, orada olan saat səsi. Burada saat yoxdur axı. Əslində bir yerdə sənin əsəbə toxunmağının səbəbi sinir sisteminin aktivdir əslində. Seansların qiyməti ilə bağlı məlumat verə bilərsiniz. Seansların qiyməti stabil deyil, problemdən problemə görə dəyişir. Çünki mən seanslara vaxt qoymuram. Seanslar məsəl üçün yarım saat da ola bilər, 1 saat da ola bilər, hətta 2 saat, 2 saatdan çox seansım belə olub ki, seansa sənin problemi var, aradan qaldırmaq üçün mən xərcləyəcəyim enerji sərfiyyatına görə məbləğ dəyişdir və problemi müşahidə eləmək üçün xüsusi konsultasiyalar keçirilir və həmin o konsultasiya 45 dəqiqə, 1 saat ərzində maksimum sənin problemi dinləyib, neçə seansa sağalda bilərəmin proqnozunu verirəm və ondan sonra seans barədə məbləğ razılaşma edilir. Saat səsi gəlir axı, bəs bayaq tak nədir, bəs nə qədər stol taqqıldayır, bilmirəm. Televizorda var, burada mahnı var, bilmirəm. Belə. Nə yaşdır, saat səsi gəlir axı. Deyir, ola bilər. Deyir, geriyə baxanda səhvlərim çoxdur, amma həyat da keçib özünlə barışmaq, deyir, sonradanmı olur? Özünlə barışmaq sonradan olur deyəndə ki, hə, sonradan olur. Amma sən özündə nə ilə barışmaq istəyirsən, onu anlamamısansa, mən özümlə barışmışam deyir, ancaq özünü aldadacaqsan. Yəni bu baxımdan etdiyin səhvə görə özünü qınamağı buraxmalısan, özünü qəbullanmalısan və etdiyin səhvə hansı duyğusal boşluğun yol verirdisə, onu qayıdıb müşahidə eləməlisən. Bir də digər tərəfdən zaten almalı olduğu nəticəyə gedən yolda verdiyin səhv, göstərdiyin səhv zaten sən o nəticəyə aparır, qəbullanmalısan. Psixoloqum Annen Duygusal Yoxluğu adlı bir kitab oxumağımı tövsiyə edib, risk edib oxuya bilmirəm. Keçən səfər bir pasiyentə deyirdi ki, psixoloq mənə deyir ki, get Netflixdə bir kinoya bax, bir dənə kitab demişdi, onu oxu sağlayacaqsa, mənə gülməyim gəldi. Amma belə o kitab oxumaqdan niyə qorxursan ki, demək bir yerdə ananla bağlı duyğusal travman var və onu görməkdən, ağrıları görməkdən qorxursan da. O deyirlər, balaca bir şeylərlə xoşbəxt olmalıdır insan. Xoşbəxt ola bilmirəm, niyə elə olur? Çünki özünə qoyduğun standart olaraq müəyyən elədiyin çox yüksək gözləntilərin var özündən, ona görə. Özümü maskalanmış kimi hiss edirəm. O gün TikTokda travmalı uşağın aqibəti belə olur deyirlər. Travmalarınızdan sağlandı onda. Özümə misal olaraq gördüm. Ümumiyyətlə elə insanlar əslində bir yerdə özünü aldadır. Məsələn, onu mən belə özümdə müşahidə eləmişdim ki, bir dəfə bir yerdə bir misal çəkmişdilər. Dostlarla oturmuşduq, bir danışıq edirdilər.
deyirdi filan kəsdən misal çəkirdilər, belə eləyir, elə eləyir. Mən də qayıdıb onlara tam özgüvənli şəkildə bir fikir bildirmişdim. Harasa bir çox tanım misal olar bu. Və sonra qayıdıb baxdım ki, əslində onlara dediyim söz əslində mənim öz psixoloji problemimin cavabı imiş səndimə. Və bir yerdə baxdım ki, buna cavabı özümə etiraf etməkdə çətinlik çəkirəmmiş, amma başqasına deməyə rahatlıq gəlir. O deyir, neysə misal çəkəcəkdim, onu unutdum. Yəni qısa konkret onu demək istəyirəm ki, yəni bir yerdə insan özünə etiraf edə bilmir və bir yerdə başlayır özünü aldatmağa. Və ona görə də yəni başqa yerlərdə görmək və bayaq mənim xanım idi, bəyli yazmışdı, kitabı oxuya bilmirəm. Özünü görmək istəmir bir yerdə. Öz ağrısını oxumaq istəmir. Öz ağrısından qaçır. Nə bilim, belə baxıram Azərbaycan xalqının çoxunun psixologiya vecin yerində deyil. Deyil ki. Sənə kim deyir ki, yerindədir? Mənə sağlamaq məqsədi ilə deyil də başa düşmək üçün tövsiyə etdi. Oxu, başa düşəcəksən. Oxuyun da onu da. Bəlkə də oradan da başa düşəcəksiniz. Özümü çox qınayıram hər an. Qınama da, qınamağı burax. Sən əslində özünü qınamağa layiq görürsən, çünki ona görə səni qınayıblar, amma səni qınayan insan özü bəyəm doğru yaşayır. Mən özüm belə indinin içində belə səhv edirəm və səhvimdən təcrübə qazanıram. Bilirəm nəyi necə eləməyə lazımdır. Ailəm dediyim hər kəs məni idarə etmək istəyir, Sənan bəy. Əslində özlərini təhqir edirlər də. Ailəm məni idarə etməyə çalışırsa, mən əgər 18-dən yuxarı bir vətəndaşamsa və hələ də məni idarə etməyə çalışırlarsa, özlərini söyürlər. Yəni ki, gül bizim başımıza ki, biz öz görünəcəsə anormalıq ki, sağlam uşaq yetişdirə bilməmişik. Ona görə uşağımızın sağlam haqqını qəbul edə bilmirik. Və yaxud da bir yerdə özləri o haqqa sahib olmayıblar deyənə, övladının o azad seçimini qısqanır da ola bilərlər. Əslində valideyniniz sizi idarə etməyə çalışaraq özlərini şəxsiyyət kimi hiss etmək istəyirlər. Yəni əgər sən öz ipləri və əlivazını, onlar komfort zonalarından çıxmağa məcbur qalacaqlar. Bu baxımdan da yəni qayıdıb o duyğunu buraxmalısınız. Onların niyə görə sizi idarə etməyinə icazə verirsinizsə, onu buraxmalısınız. Hələ bu yaşıma kimi özümü tanıya bilmirəm, müəyyən edə bilmirəm necə insanam. Yəni əslində müəyyən edə bilirsən, prosta özündən qaçırsın axı. Bax görmürsən ki, deyirsən bayaqları filan yerdə filan şey oxudum, dedilər travmalı insanlar belə olur. Yəni əslində özünü görürsən, prosta baxmaq istəmirsən. Yəni bir çox insan dərində üzə bilir, prosta öz dərinində boğulacağından qorxur. İllərlə işlədim, indi dayananda boşluq hiss edirəm. İnsan işi ilə kimliyimi qarışdıranda nə baş verir? İnsan işi ilə kimliyini qarışdırmağı o vaxt olur ki, öz işindən çox mükəmməliyyətçi yanaşır. İnsanın işi onun hobbisi olmalıdır. Yəni sən əgər fəaliyyət göstərdiyin peşəvi öz həyatını mərkəzi halına gətirmisənsə, bir yerdə boşluq hiss etməyin səbəbi, narahat olmağın səbəbi də ola bilər. Məsələn, sən dayananda mən boşluq hiss edirəm deyirsən, çünki bir yerdə əgər mən öz peşəmi buraxsam, mən belə eləməsəm, özünü yetərsiz görürsən və bu yetərsizlikdəki sənin uşaqlığından gələn duyğudur, onu tapıb sizə sağaltmaq lazımdır. Yəni öz peşən sənin öz hobbin olmalıdır. Mən çox sulu göz duyğusal biriyəm. Balaca boş hadisə olsun, ağlayıram. Xarakter məsələsidir, ya psixoloji. Psixolojidir, yəni öz kövrəkli yazıqlığınız var, yazıqlıq duyğunuz var, hər şey tez kövrəlirsiniz. Mən psixoloji şəxsiyyətimi maraqlanmaq istəyirəm. Bu barədə mənə psixoloji kimi məlumat verə bilərsiniz. Psixoloji şəxsiyyətinizi anlamaq istəyirsinizsə, yəni mən sizə bu barədə necə məlumat verə bilərəm, sizə dərindən müşahidə eləmədən. Ona görə sizə dərindən müşahidə eləmək lazımdır ki, sizə verəcəyim məsləhətdə nə olduğunu tam arxain şəkildə verə bilim. Belə. Uşaqlıqda evdə hamını sakitləşdirən mən olmuşam. İndi kimsə əsəbləşəndə özümü günahkar hiss edirəm. Bu məsuliyyətdir, hardan üstümə ilişib qalıb. Uşaqlıqda evdə hamını sakitləşdirməyə çalışansın, əslində bir yerdə ayrılıqların və daha dərin travmanı yaşamağından qorxursan ola bilər və bu baxımdan da yəni belə deyək də o məsuliyyəti kimdən götürmüsənsə qayıdıb qaytarmalısan. Məsəl üçün uşaqlıqda atanla dava, yəni anavı qorumağı sən bacarırsansa, anan da bunu özünü qoruya bilərdi. Yəni onu qayıdıb balaca uşağı izah eləməlisiniz. Psixoloq olar, mən nömrənizi yazmışam, sizə WhatsAppda yazacağam. Tamam. Yoruldunuz da, nə qədər sual verdi, üzürlü sayın. Yox, yorulmadım. Yorulan kimi avtomatda canlı bağlayacağım. Deyir, hələ gəncəm, amma deyir, sanki çox şeydir, qaçırtmışam. Yaşımla bağlı bu qorxu kimdən keçib mənə?
Sanki çox şey qaçırtmışam ki, əslində ağılsız olduğu sənə inandırıblar. Yəni sən bir mən yaşa gəlib çatanda görəcəksən nə baş verib. Yəni bunu sənə inandırıblar. Ona görə öz bioloji yaşının aşağı olmağını kompleks edirsən, amma anlamalısan ki, onu sənə verən insan, onu sənə deyən insan əslində özünü qəbullanmağa çalışır. Yəni hər məsləhət verən yaşlı ağıllı deyil. Yəni nəzərə alın ki, Aristotel olmalı, səhv eləmirəmsə, yəni dəqiq adamda deyil. Bir yerdə oxumuşdum, deyir ki, axmaqlar da deyir yaşlanır, axmaqlar da qocalır. Onu başa düşməlisiniz. Belə. Başqa suallar yoxdur. Deyir, planlar qururam, amma deyir, başlayanda içim sıxılır. Qurduğum plana əməl eləyə bilmirəm. Alandıra bilməzsən deyə qorxursan yəqin ki, və bu baxımdan da ya mən çox mükəmməl olmalıyam deyərək ertələyirsən. Yəni səhv etməkdən qorxursuz da, alandıra bilmərəm qorxusudur. Geriyə baxanda peşmançılığım çoxdur. Qabağa baxanda isə qorxularım var. İnsan niyə indiki anı bu qədər çətin yaşayır? Geriyə baxandakı peşmançılığı və əslində qabaqda yaşamaqdan qorxursan, gələcəkdə yaşamaqdan qorxursan və ona görə də geridə yaşadığın peşmançılığı buraxmalısan ki, bugünkü gününü heyf eləməyəsən və nəzərə almalısan ki, bugünkü gününü elədiyin heyf zəhərə çevirməyən, gələcəkdəki vaxtda da bugünkü gününə peşman olacaqsan. Kaş o vaxtımın dəyərini biləydim. Əmi nə deməkdir? Sən mənim hansı qardaşımın oğlusan? Aha. Belə, neysə, efiri sonlandıraq. Növbəti efirdə inşallah görüşənədək. Hələlik.